Deyir bir gün bir ata evə gəlir. Uşaq ondan bayıra çıxmağa gəzmək istəyir. Ata baxır ki, yorğundur işdən gəlib. Deyir ki, bəs bax bir xəritəni verir uşağa. Xəritəni bölür, parçalayır. Uşağa verir, deyir ki, sən bunu yığ. Yığsan səndən birlikdə bir çıxarıq gəzməyə. Bəli. Biraz keçməmiş uşaq xəritəni yığmış bu şəkildə gətirir. Deyir ki, ata həqiqətən heyrat içində qalır ki, yəni bu uşaq bu xəritəni necə yığdı? uşaqdan soruşdu oğlum sən xəritəni necə yığdın? Onu verdiyib bir söhbət etdi ata. Arxasında insan şəkli vardı. İnsanı düzəltdinmi? Dünya dünya xəritəsmiş, dünya, dünya düzəlir. Yəni əslində bu çox maraqlı bir bəl. ifadədir. Həni yani, çox maraqlı ibretamiz fikir? bir fikirdir. Bəli, insanı düzəltsən dünya düzələr. Buna görə də Quran-ı Kərim birinci növbədə hər bir fərddən yaxşı insan olmağı istəyir. Bəli, yaxşı insanlardan meydana gələn cəmiyyət də yaxşı, yaxşılıqla artəbəlir.